Fransız satıcı müştərilərin borclarını hara yazır? Hara yazır? Müştəri dəftərinə. Elə bil... Sağ ol. Fuat Cəndərov atası ilə şəhərə çıxanda bir fanat onlara yaxınlaşıb şəkil çəkdirmək istədiyini deyəndə Fuat neyinib? Neyinib? Şəkili çəkib. Sağ olun, teşekkür ederim. Çok duz yiyen adam niye ölür? Niye? Periduz gedir. Periduz nədir ki? Evet. İctimai qınağın səsi hansıdır? Hansıdır? Əməlli əziyyət çəkdilər Allah. Bunu dünən gecə danışıblar ki belə eləyərik. Sən buradan çıx bir. Sən buradan gəl. Sən buradan. Gülməli də ölmüş. Ya işte gəcəndir. Alqış düşürdə. Sağ ol. Tarkanın köhnə telefonuna oxuduğu mahnı hansıdır? Hansı? Seni gidip fındık kırım. Paris'in keçmiş metropoliten rəisinin adı nədir? Nədir? Paqi Əhmədov. Azərbaycanda həm erkəyi, həm dişisi, həm də qohumu olan məşhur kimdir? Kimdir? Van Damme. Elə bil ki, Van Damme səbirlə. Bir də Van Damme özü, bir də ki, oxşarı var. Bildim qaqa. Sigareti tərk edən İbrahim Tatlıses. Beş smok çəkir o da. Hansı mahnını oxuyub? Hansı mahnını? Bir klonu çox. Ya günlər də arxatıb, günlər. Pulodan da pul ala bilərik də əslində. İnşallah görək də planlayırıq. Üzeyir Mehcadənin tənbəl alpinistlər haqqında oxuduğu mahnı hansıdır? Çox deyil, azdır maşım. Bu nədə olur? Futbol şərhçisi Tural Məmmədli oyun zamanı azarkeşlərin içində keçəl kişinin kimi oxşadıb bədən tərbiyə müəllimi.